Ölkəmizin şəhər və rayonlarını qarış-qarış gəzib dolaşan 1-ci Avropa oyunlarının məşəli mayın 25-də axşam saatlarında Şəki şəhərinə gətirildi. Aziyataç xəbər verir ki, Avropa oyunlarının məşəl estafeti bu qədim diyarda 18-ci əsrə aid dünya əhəmiyyətli tarixi memarlıq abidəsi, şərq memarlığının nadir incisi hesab olunan Şəki xanlarının sarayının həyətindən start götürdü. Şəkinin fəal gənci, teleaparıcı Sədaqət Məmmədzadə sarayın həyətində Avropa oyunlarının rəmzi qapısında məşəli qəbul etdi. Sonra məşəl estafeti şəhərin mərkəzinə doğru istiqamət götürdü. 12 məşəlçi yuxarı baş dövlət tarix memarlıq qoruğunun ərazisi Mirzə Fətəli Axundzadə və Heydər Əliyev prospektləri ilə hərəkət etməklə məşəli növbə ilə bir-birinə ötürərək 2200 metrdən artıq məsafə qət etdilər. Estafetin sonuncu iştirakçısı respublika dərəcəli futbol hakimi Rəvan Həmzəzadə meydanın mərkəzində quraşdırılmış səhniyə qalxaraq 1-ci Avropa oyunlarının məşəlini alovlandırdı. Meydana toplaşan minlərlə Şəki sakini bu unudulmaz anı böyük coşku və alqışlarla qarşıladılar. Məşəldən alovlandırılan Bakı 2015-in çırağı oyunlar başa çatana dək saxlanılması üçün Şəki şəhərinə təqdim edildi. Sevinç İskəndərova, Mustafa Dadaşov, Nail Babayev, Azərkaç, Şəki. Məmnuniyyətlə dəvət edirəm. Buyursun.